Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. MHM test toplusunda e, düz xəttli bərabər təcilli hərəkət mövzusu ilə davam edirik. Və e, test 4-də olan sualların izahlarına baxacağıq bu gün. Deməli, birinci sualla başlayırıq. Cisim hərəkət müddətinin 3-də ikisinə 6 m/s sürətlə, qalan vaxta isə 9 m/s sürətlə getmişdir cismin orta sürətinin neçə metr/saniyə olduğunu hesablayın. Ümumi zaman müddətinə özümüzdən qiymət verək. Yəni bu tipli məsələlərdə zamana özümüzdən qiymət vermək yaxşı olar. E, hesablamaq rahat olsun deyə. Tutaq ki 3 saniyədir. Niyə 3 saniyə dedim? Çünki e, hərəkət müddətinin 3də ikisini dediy üçün 3 üç verdim ki 3də ikisini tapmaq olsun. O zaman T1 = 3-ün 3də ikisi 2 iki saniyə olar. Yəni zamanın birinci hissəsi 2 iki saniyədir. İkinci hissəsi də, yəni 3 saniyədən geri qalanı da 1 saniyə olar. 2 saniyə və 1 saniyə müddətində hərəkət edir. Birinci hissədə 6 m/s sürətlə, o zaman mən V1 üçün yaza bilərəm. V1 6 m/s-dir. V2 üçün isə 9 m/s deyir. Yazıram V2 = 9 m/s. İndi biz burdan birinci hissədəki yer dəyişməni tapsaq. S1 = V1 * T1. Yəni 6 * 2. Bu da olar 12 metr. İkinci hissədəki yer dəyişməni tapsaq. S2 = V2 * T2. Bu da olar 9 metr. Burdan biz orta sürəti tapa bilərik. Orta sürət ümumi yer dəyişmənin ümumi zamana nisbətinə bərabərdir. Yazıram orta sürət üçün ümumi yer dəyişmə bölünsün ümumi zamana bərabərdir. Ümumi yer dəyişməmiz 12 metr burda, 9 metr də burda. Yəni 21 metrlik ümumi yer dəyişməmiz var. Keçən zaman müddəti isə ümumi 3 saniyədir. Bura da yazıram 3 saniyə. Nəticədə 21 metri 3 saniyə bilərəm və orta sürətin 7 metr bölünsüniyə bərabər olduğunu görərik. Davam edirik ikinci sualla. Düz xəttli hərəkət edən cisim gedəcəyi yolun 1/3 hissəsini 20 metr bölünsüniyə sürətlə Qalanını isə 10 metr bölünsüniyə sürətlə getmişdir. Buna əsasən cismin bütün yolda orta sürəti neçə metr bölünsüniyə olmuşdur? Yenə də burada 1/3 hissəsi deyir və yolun deyir. Yolun 1/3 hissəsi deyirsəm, mən e, belə deyim, S1 üçündeyim. E, məsələn ümumi yol olsun nə qədər olsun. 60 metr olsun məsələn. 60 metr yolun 1/3-i olur 20 metr. Qiriyə qalan 3/2 hissəsi isə olur 40 metr. Yəni biz ümumi özümüzdən qiymət qoyduq. Niyə 60-ı götürdük desəniz, başqa qiymət də götürə bilərsiniz. Yetər ki, onun 1/3-ünü tapmaq rahat olsun. Burada yazıram S ümumi = 60 metr. 60 metr götürdüm. 60 metrənin 1/3-ü oldu 20 metr, qeri qaldı 40 metr. 1-ci hissədə sürəti yazıb V1 = 20 metr/s. 2-ci səda sürəti yazıp 10 m/s. V2 bərabərdir 10 m/s. Zamanı tapmaq üçün t bərabərdir s bölünsün v-dən istifadə edə bilərik. O zaman t1 bərabərdir bax s bölünsün v, yəni e 20 bölünsün e 20-dən 1 saniyə burada alırıq. t2 üçün isə s bölünsün v-dən 40 bölünsün 10, 4 saniyə də burada alırıq. 1 saniyə və 4 saniyə almış olduq. O zaman biz buradan ortalama sürəti hesablaya bilə bilərik. Orta sürət bərabərdir ümumi yer dəyişməmiz. Yəni 60 metrlik yolumuz var. Ümumi zaman müddəti də 1 saniyə burada, 4 saniyə də burada. Yəni ümumi 5 saniyədə zamanımız var. O zaman 60 metri 5 saniyəyə bölərək və orta sürətin 12 m/s olduğunu görmüş olarıq. Sualın cavabı A variantıdır deyə bilərik. Daha sonra davam edirik 3-cü sualla. Düz xəttli hərəkət edən A və B cisimlərinin Sürət zaman qrafikləri verilmişdir. Buna əsasən 0 t zaman aralığı üçün A və B cisimləri üçün hansı ifadələr doğrudur? Təcilləri eynidir deyir. Təcil burdakı bucağın tangensinə bərabərdir. Hər ikisində alfa bucağı olduğu üçün yazıram tangens alfa bərabərdir A-ya, yəni təcilə. Hər ikisində alfa bucağı olduğu üçün o zaman hər ikisində təcilərlər bir-birinə bərabərdir. Təcillər eynidir deyə bilərik. Sonra deyir yer dəyişmələri eynidir. Yer dəyişmələri eyni deyil. Yer dəyişmənin modulu desəydi eyni olardı. Nəyə görə yer dəyişmələri eyni deyil? Çünki biri x oxu istiqamətində hərəkət edir, digəri isə x oxunun əksi istiqamətində hərəkət edir. Burada biri müsbət 5 gedəndə biri mənfi 5 gedir. Yəni yer dəyişmənin modulları eynidir, amma yer dəyişmənin birbaşa özləri eyni deyil. Getdikləri yollara eynidir. Deyir. Bəli, getdikləri yol eyni olar. Çünki yol skalyar müsbət skalyar kəmiyyətdir. Yəni mənfi qiymət ala bilməyəcəyi üçün getdikləri yolların eyni olduğunu deyə bilərəm. Hərəkət istiqamətləri eynidir deyir. Xeyr, hərəkət istiqamətləri eyni deyil. Çünki biri x oxu istiqamətində hərəkətdədir, 0-dan yuxarıda olursa x oxu istiqamətindədir aşağıdadırsa x oxununun əksi istiqamətdədir. Yəni hərəkət istiqamətləri eyni deyil. Hərəkət istiqamətləri eyni deyilsə, biri x oxunun əksinə gedirsə, biri x oxu istiqamətində gedirsə, son koordinatları necə eyni ola bilər? Təbii ki, bunlar da eyni deyil. O zaman burada 1-ci və 3-cü variantlarımız doğrudur. Yəni 3-cü sualın cavabı B variantıdır deyə bilərik. 4-cü sualda Düz xəttdə trayektoriyə üzrə hərəkət edən K və L cisimləri 30 m/s və 20 m/s sabit sürətlərlə hərəkət edirlər. Eyni istiqamətdə hərəkət etdiklərini deyir. K cismi şəkildəki koordinatdan başlayaraq ən az neçə metr yol getdikdən sonra L cismini ötüb keçər. K cisminin L cisminə ötüb keçməsi demək bu K cisminin arxa nöqtəsinin L cisminin burdakı ön nöqtəsini keçməsi deməkdir. K-nın bu arxa nöqtəsinə, arxadakı bu koordinatına belə deyək 0 nöqtəsidirsək, bax mən bura deyirəm 0 nöqtəsi. Bir də buradakı L avtomobilin ön nöqtəsinin koordinatını götürməliyik. Çünki bunun arxa nöqtəsi bunun ön nöqtəsini keçməlidir. O zaman K3-ün yazıram XK bərabərdir. Ümumi tənlik belədir. X bərabərdir X0 + VXT. İndi buradan x0 0 olduğu üçün mən bunu yazmayacam. Sürətin qiyməti 30 yazacam 30 * t. L avtomobili üçün isə ön nöqtəsinin koordinatına baxram. Başlanğıc koordinatına 2 bura, 50 bura oldu. 52, burada da 3 var, oldu 58. O zaman yazıram başlanğıc koordinatı, yəni x0 3ün 58 yazıram. Üstə gələnsə sürətin qiyməti isə 20-dir, yazıram 20 * t. Və Bunları bir-birinə bərabərləyirəm. 30T bərabərdir 58 üstə gələnsin 20T. 20T-ni bərabərliyin bu tərəfinə atıram. 30T-dən 20T-ni çıxdım, oldu 10T bərabərdir 58. Burdan T-ni tapsaq T bərabərdir 5.8 almış oluruq. Bu zamandır. İndi deyir ki K cismi şəklindəki koordinatdan başlayaraq ən az neçə metr yol getməlidir? K cisminin getdiyi yolu da tapmaq üçün S = VT-dən dolayı sürətinin qiymətini burdakı zamana vurarıq. Yəni 30-u vurarıq 5.8-ə. Bu da 3ü 58-ə vurmaq deməkdir. 3ü 58-ə vuranda 800 3-ün 24-ün 4-ü 2-yə hətta 35.15. Eee Deməli K cismi şeklindeki koordinattan başlayarak en az neçe getir. Bir saniye. Burada 2'nin e, üzerine 50-50 ə 2-nin üzərinə 50 52 52-nin də üzərinə 3 gələndə 58 eləmir. Bunu hardan fikirləşmişəm bilmirəm. 58 yox, 55 eləyir. Yəni bura olacaq 55 üstə gələnsin 20t, bura da olacaq 5.5. O zaman burada da 30-u 5.8-ə yox, 5.5-ə vurmalıyıq. Yazıram 30 * 5.5. Bu da 3 * 55 demədi. 3 * 55-ə uranda 165 metr olur sualımızın cavabı. 5-ci sualda Sabit sürətlə şəkildəki kimi paralel yollarda qarşı-qarşıya hərəkət edən K və L avtomobilləri arasındakı məsafə 300 metr olduqda sabit təcilə yavaşlanmağa başlayırlar. K-nın təcili 1 m/s2, L-nin təcili isə 1.5 m/s2-dir. Buna əsasən hər iki avtomobil dayandıqda aralarındakı məsafə neçə metr olar? Belədir, deyək, L-nin bu zaman ərzində getdiyi yol üçün S bərabərdir V0-nın kvadratı bölünsün 2a düsturundan. Başlanğıc qiyməti 30 kvadrat olar 900. 900 bölünsün 2 vurulsun L-nin təcrinə qədərdir 1.5. 2 vurulsun 1.5 yazıram. Bərabərdir 900-ü 3-ə bölərək nəticədə bu 300 metr yol getmiş olar. Bax bu irəli doğru gəldi 300 metr. Yəni 300 metr gəldi bu nöqtəyə çatdı. O zaman L avtomobili artıq burada da deyə bilərik. Yaxşı, K avtomobili hara getdi? K avtomobili üçün də S-i hesablayaq. Bax yazıram burdan da S bərabərdir V0-ın kvadratı bölünsün 2a bərabərdir. Başlanğıc sürəti 20-dir. Burada kvadratı var. Olur 400. Bölünsün 2 vurulsun. Təcrinin qiyməti isə 1-dir. Burada yazıram 1. 400-ü 2-yə böləndə olur 200. Yəni bu da 200 metr qabağa gedib deməkdir. Bax, gəldi hardasa buralığa bir yerdə 200 metr gəldi. Deməli bu bu nöqtədədir. Bu da 200 metr irəlidədir. Deməli aralarındakı məsafənin 200 metr olacağını deyə bilərik. Düz xəttlə hərəkət edən cismin sürət-zaman qrafiki verilmişdir. Qrafikə əsasən aşağıda verilənlərdən hansı və ya hansılarının doğru olduğunu təyin edin. Cismin təcilinin modulu 2 metr bölünsünə kvadratdır. Təcilin modulunu tapmaq üçün 36-dan 16-nı çıxıram 24. 24-ü bölürəm keçən zaman müddətinə 12-yə olur ki 2. Təcili modulu 2 m/s2-dır, doğrudur. 18-ci saniyədə bu cismin sürəti 0 olar deyir. Baxaq görək. Yəni e, biz buradan belə deyək tormoz müddətini tapmalıyıq. Tormoz müddəti də V0/a düsturu ilə müəyyən olunur. Başlanğıc sürətin qiyməti 36-dır. 36 təcilin qiymətində 2-dir. 36-nı böldüm 2-yə, tormoz müddətinin 18 olduğunu gördüm. Yəni bu cismin e, hə, həqiqətən də 18-ci saniyədə sürəti 0 olar deyə bilərəm. Sonra cisim t=0 anından dayanana qədər 272 metr yol gedər. Deməli bura 36, bura da 18. Dayanana qədər 272 metr yol gedər deyir. Buradakı fiqurun sahəsini tapıb baxmaq lazımdır ki, bu cisim nə qədər yol gedər. Fiqurun sahəsini tapaq. Fiqurun üçbucaq olduğunu görürük. Üçbucağın sahəsini tapmaq üçün katetlərini bir-birinə vurub yarıya bölmək lazımdır. 36 * 18 / 2. Bərabərdir. Bu da 36 * 18-i 2-yə böldüm 9. 36-nı 9-a vurduqda isə 272-yə bərabər olmur. Deməli bu cismin getdiyi yol 272 metr yol deyil. O zaman buradan 1-ci və 2-ci variantlarımız doğrudur. Nəticədə sualımızın cavabı B variantı olmalıdır deyirik və 7-ci sualla davam edirik. Yolun birinci yarısını 10 m/s, ikinci yarısını isə 30 m/s sürətlə hərəkət edən avtomobilin orta sürətinin neçə m/s olduğunu tapın deyir. Yolun birinci yarısına 10 m/s. Yol ümumi tutalım ki, e, belə deyək ki 60 m-də tutalım ki ümumi. Burdan yazıram S ümumi = 60 m. Birinci yarısı olar S1 = 30 m, ikinci yarısı da olar S2 = 30 m. 1-ci yarısında 10 m/s sürətlə hərəkət edib, buna deyirəm V1 = 10 m/s. 2-ci yarısında isə 30 m/s sürətlə hərəkət edib, buna yazaram 30 m/s. Burdan T1-i tapsaq, T1 = S1 / V1, yəni 30 / 10-dan 3 saniyə burada alırıq. T2 = S2 / V2, yəni 30 / 30-dan burda da 1 saniyə almış oluruq. 3 saniyə burada, 1 saniyə də burada. Buradan biz orta sürəti tapa bilərik. Orta sürət bərabərdir ümumi yer dəyişmə bölünsün ümumi zaman. Ümumi yer dəyişməmiz 60-dır, ümumi zamanda 3 burada, 1 də burada, 4 də burada olur. O zaman ortalama sürətimizin 15 m/s olduğunu tapaq. Yəni 7-ci sualın cavabı A variantı olacaqdır, deyirik. Və 8-ci sualla davam edirik. Tu sıxətli hərəkət edən cismin sürət zaman qrafiki verilmişdir. Bu cismin 5-ci saniyədə getdiyi yolun 15-ci saniyədə getdiyi yola nisbətini tapın. Deməli, belə bir şey düşünə bilərik. Bu cismin 5-ci saniyədə getdiyi yolu tapmaq üçün bax. Təcili nə qədərdi 1-ci növbədə? Təcili baxıram ki, 30 bölünsün 10-dan 3'dür. Deməli, 10-a bax bu 10-a 30 uyğun gəlirsə, 5-ə neçə uyğun gələr? 5-ə uyğun gələr 15. Burada 5-ci saniyədə getdiyi yolun. 5-ci saniyədə getdiyi yolu tapmaq üçün S yazıram 5 = a/2 * 2n - 1 = təcilin qiymətinin 30/10-dan 3 olduğunu dedim. Yazıram 3/2 * 2 vurulsun n-in yerinə 5 yazıram çıxılsın 1. Bərabərdir. 2 5-in 10, 10-dan 1 çıxdıq 9. 9-u 3-ə vurdum 27. 27-nin yarısı da olar 13,5. Yəni 5-ci saniyədə getdiyi yol 13,5 metrdir deyə bilərəm. Bəs 15-ci saniyədə getdiyi yol nəyə bərabərdir? Bax 15 burada 10-la 20-nin arasındadır. Burada 15-ci saniyə var. 15-ci saniyədə bax bu cisim düzxəttli bərabər sürətlə hərəkət edir. Düzxəttli bərabər sürətlə hərəkət etdiyi üçün burada 10-cu saniyə, 11-ci saniyə, 12, 13, 14, 15, ta ki 20-yə qədər hər birində bərabər zaman aralıqlarında getdiyi yollar eynidir və bu 30-a bərabər olmalıdır. Deməli deyə bilərəm ki 15-ci saniyədə getdiyi yol 30 metrdir. Çünki düzxəttli bərabər sürətlə hərəkət edir. Bu 30-a bərabər olmalıdır. O zaman bizdən 5. saniyede gittiği yolun 15. saniyede gittiği yola nispetini soruşur. Yazıram S5 bölünsün S15. Beraberdir. S5'in yerine yazdım 13.5. S15'in yerine de yazdım 30. 2'ye vurdum yukarı oldu 27, aşağı oldu 60. 3'e böldüm yukarı oldu 9 aşağı oldu 20. 20'de 9 sualın cevabı B varyantıdır diye bilerek. Ve devam ederek 9. sualda. X oxu istiqamətində 20 m/s başlanğıc sürətlə hərəkətə başlayan cismin təcil zaman qrafiki verilmişdir. Buna əsasən cismin 2 saniyə ərzindəki yola görə orta sürətini hesablayın. Belə bir şey deyə bilərik ki, S = V0t + at^2/2. Burdan S = başlanğıc sürətin qiymətinin 20 olduğunu deyir. Keçən zaman müddəti 2 saniyədir. Üstə gələnsin Təcəllin qiymətinin burdan 4 olduğunu görürəm. 4 vurulsun, zaman 2-dir. Burada kvadratı var, 2-nin kvadratı 4 olar, bölünsün 2 bərabərdir. 20-ni 2-yə vurdum 40, 4 4-ün 16, 16-nı 2-yə böldüm 8. 40-ın üzərinə də 8 gəldim, 48 metr olmuş oldu. Deməli, ümumi yolumuz 48 metr. Burdan orta sürəti tapa bilərik. Orta sürət bərabərdir ümumi yer dəyişmə bölünsün ümumi zaman. Ümumi yer dəyişməmiz və ya yolumuz 48, keçən zaman müddəti 2 saniyə. Buradan orta sürətin 24 metr/saniyə olduğunu tapmış olduq. 10-cu sualda sükunət vəziyyətindən hərəkətə başlayan cismin təcil zaman qrafiki verilmişdir. Bu cismin 6 saniyə müddətində yer dəyişməsinə görə orta sürəti neçə metr/saniyə olar? Burada düsturla da getmək olar, müxtəlif variantlardan istifadə etmək olar, amma bu tipli məsələlərdə mən daha çox sürət-zaman qrafikindən istifadə etməyi məsləhət görürəm. Deməli necə edəcəyik? Bura yazıram bir dənə V. Bura da yazıram bir dənə T. Yəni keçirik sürət-zaman qrafikinə. Tamam. 1-ci hissədə bax bu sükunət vəziyyətində olduğu üçün başlanğıc sürət 0-dır, bu heç. İndi burdakı fiqurun sahəsi bizə sürətin dəyişməsini verir. 3-ü vurduğu 2-yə 6. O zaman sürət 0-dan 6-ya qədər dəyişmiş olacaqdır. Bura 0 yazıram, bura da yazıram 6. Altı. Tamam, 6-ya qədər dəyişdi. Sonra bura baxıram. Bura aralıq 2 ilə 4-ün aralığı 2-dir, burada da -3 var. 2 ilə bax bura 2-dir, burada da -3-dür. O zaman -6 olur. Yəni 6-dan yenə 6 azalacaq, çünki -6 olduğunu dedik. 6 azalacaq, düşəcək 0-a. Tamam, düşsün 0-a. Sonra baxıram 3-cü hissəyə. 4 ilə 6-nın aralığı 2-dir, burada 3-dür. 2-ni də 3-ə vurduq, oldu 6. Yəni yenə 0-dan 6-ya qalxdı, müsbət 6 olduğu üçün dəyişmə yenə müsbət 6 oldu. Və biz e, belə deyək. Burdadakı fiqurun sahəsini tapıb yer dəyişməni hesablaya bilərik. Burdadakı fiqurun sahəsi, burada bir dənə üçbucaq var. Zamanları da yazaq. 6 bura, bura 2 idi, bura 4 idi, bura da 6 idi. Deməli, birinci növbədə burdakı üçbucağın sahəsini tapsaq, bu üçbucağın sahəsi 1/2 * a * h düsturu ilə hesablaya bilərik. Bərabərdir Baxın, aşağı oturacağı 4'dür. O zaman yazıram 1/2 * 4 * hündürlüyü də 6-dır. 6, 6 * 4-ün 24 bölük 2-yə oldu 12. Buranın sahəsi 12 oldu. Bəs buranın sahəsinə qədər də buna baxaq. 4 ilə 6-nın aralığı 2-dir. Yuxarı doğru da kateti 6-dır. 2-ni vurdum 6-ya 12, 12-ni böldüm 2-yə oldu 6. Deməli bu burdakı fiqurun sahəsi 6 metrdir deyə bilərik. Burada 12 metr, burada da 6 metr. O zaman ümumi yer dəyişməmiz 12 metr 6 metr daha 18 metr olmuş oldu. Burdan orta sürəti hesablaya bilərik. Orta sürət bərabərdir ümumi yer dəyişmənin bölünsün ümumi zaman. Ümumi yer dəyişməmiz 18 metr, ümumi zaman da 6 saniyə. 18 metr 6 saniyəyə böldük və orta sürətin 3 metr/saniyə olmuş olduğunu gördük. Davam edirik 11-ci sualla. Bizə deyir ki, e, sükunət halından hərəkətə başlanıcısının təcil zaman qrafiki şəkildəki kim edir? Aha. T anında cismin sürəti V1, 2T anında V2, 3T anında V3 olarsa, V1 V2 V3 arasındakı münasibəti təyin edin. Yenə də bayaq dediyimiz kimi, təcil-zaman qrafikindən sürət-zaman qrafikinə keçid alırıq. Deməli burada yazıram V bura da yazıram bir dənə T. İndi baxırıq. Buranın sahəsi 2aT qədərdir. 2aT-yə məsələn mən deyim 2v. O zaman 0-dan dəyişmə 2v-yə qədərdir. Bax bura 0 yazdım, bura da yazdım 2v. Sonra bu hissədə bax, təcili 0 olduğunu görürəm. Təcil 0 olarsa sürət dəyişmir. Yəni düz xəttli bərabər sürətlə hərəkət edir deyə bilərik. Sonra baxıram bu hissənin sahəsinə. A vurulsun. Burada 2 ilə 3-dən aralığı t-dir də. Yəni A vurulsun t-yə qədər. O zaman biz 2AT-yə 2 vermişdiksə, yəni burada böyük fiqurun sahəsinə 2V demişdiksə, kiçik fiqurun sahəsinə də V qədər deyə bilərik. Yəni 2V-dən yenə V qədər dəyişəcək. Necəyə qalxacaq? 3V-yə qalmış olacaq. Bax bu şəkildə. Bura V1-dir. Bura V2-dir. Bura da V3-dür. Baxıram ki, V1-lə V2 bir-birinə bərabərdir amma V3 bunlardan böyükdür. O zaman sualın cavabı baxaq görək V1-nə V2 bərabər V3 bunlardan böyük, yəni B variantı olacaqdır sualımızın cavabı. 12-ci sualda cismin təcilinin zamana asılıq qrafiki verilmişdir. Qrafika əsasən bu cisim necə hərəkət edə bilər? Təcilin mənfi olduğunu görürəm. Təcil mənfidirsə əgər və e, sürət də mənfi olarsa f x kiçik sıfır olarsa o zaman bu cisim x oxununun əksinə yeyinləşən hərəkət edə bilər. Yəni burada 3-cü variantımız doğrudur. Sonra təcil mənfidir. Təcil mənfi, sürət müsbət olarsa o zaman bu cisim x oxu istiqamətində yavaşlayan hərəkət edər. Yəni burada 2-ci variantımız doğrudur. O zaman 2 və 3 doğru olacaq. Yəni sualın cavabı E variantıdır deyə bilərik. 13-cü solda düz xəttli yolda 10 m/s sabit sürətlə hərəkət edən x maşını k xəttini keçdikdə y maşını a təcililə bərabər yeniləşən hərəkət etməyə başlayır. 50 metr qarşıda l xəttinə eyni anda gəlib çatdıqlarına görə y maşınının təcrlinin neçə m/s² olduğunu bizdən soruşur. Bax bu sabit sürətlə hərəkət edir 50 metr məsafəni nə qədər zaman müddətində gələr? t = s/v-dən 50-ni 10-a bölərsən və 5 saniyəyə gəldiyini görərsən. Burdakı x maşını 5 saniyəyə gəlmiş. Eyni anda gəlib çatdıqlarından qara bu da 5 saniyəyə gəlməli idi. O zaman S = AT2/2 düsturundan A-nı tapa bilərik. A = yazıram. T-nin kvadratı 2S-də yuxarıda bərabərdir. 2 vurulsun yer dəyişmənin qiymətinin 50, zamanın da 5 olduğunu demişdik. Burada kvadratı var oldu 25. 50 ilə 25 getdi, qaldı 2. 2-ni vurduğu 2-yə oldu 4. Deməli Y maşınının təcili 4 m/s2-a bərabərdir. 14-cü sualla davam edirik. X oxu istiqamətində hərəkət edən maddə nöqtələrinin koordinatının zamandan asılılıq tənlikləri verilmişdir. Hansı maddə nöqtələrinin getdiyi yol onun yer dəyişməsindən çox ola bilər? Getdiyi yol nə zaman yer dəyişmədən çox olar? Bunu bir incəliyəyək. Baxın. E, cisim həm x oxu istiqamətində, sonra da x oxunun əksi istiqamətində hərəkət edərsə. Məsələn, tutalım ki, burdakı yer dəyişmə 7-dir. Buradakı yer dəyişmə tutalım ki -3'dür. O zaman toplam yer dəyişməsini tapsaq 7 ilə -3-ün toplamı 4 metr olar. Amma yolu tapsaq 7 ilə 3-ün toplamı 10 metr olar. Yəni demək istəyimiz odur ki, cisim eee həm x oxu istiqamətində, həm də x oxunun əksinə hərəkət edərsə, o zaman burada yol yer dəyişmədən böyük olar. İndi bu nə zaman mümkündür? Baxaq görək. Burada görürəm ki, ikinci tənlikdə x oxunun əksi istiqamətində yeyinləşən hərəkət edir. Yəni bu qrafik x oxunun əksinədir və yeyinləşəndir. Yəni ə, qrafik daha yuxarı doğru qalxıb bu hissəyə keçmir. Zaten x oxunun əksinədir. O zaman burada yol və yer dəyişmə bir-birinə bərabərdir deyə bilərik. Sonra məsələn burada üçüncüyə baxıram. Mənfi -20 - 6t + 2t kvadrat. Burada görürəm ki x oxunun əksinədir, amma yavaşıyandır. X oxunun əksinə yavaşlayan baxıram, x oxunun əksi istiqamətində yavaşanın qrafiki necə idi? Bax bu şəkildə bir qrafikdir. Yəni bu nə vaxtsa 0-dan yuxarı qalxa bilərmi? Qalxa bilər. O zaman burada yol yer dəyişmədən böyük ola bilər həqiqətən də. Deməli burada 3-cü variantımız doğru ola bilər. Sonra 4-cüyə baxıram. -1 ^ 3 -^ 4 te kvadratı. Eee bu deməli x oxu istiqamətində x oxu istiqamətində yeyinləşən əyrəçti. Yəni sürət-zaman qrafikini çəkəndə x ox istiqamətində yeyinləşən çəkirsən. Yəni burada yolun da yer dəyişmənin də bir-birinə bərabər olduğunu deməliik. Yəni yol yer dəyişmədən çox ola bilməz. O zaman 2 və 4 lər getdi. 2-ləri, 4-ləri apardıq, geriyə qaldı. 5 o zaman, eee, x oxunun istiqamətində yavaşlayanda bu da ola bilər. Bu da, eee, belə deyək, x oxunun eee, əksi, yox Bəli, x oxununun əksi istiqamətində yeyinləşən hərəkətdir. O zaman x oxununun əksi istiqamətində yeyinləşən qrafikdə bu şəkildə idi. Deməli bu da ola bilməz. O zaman bizə 3 və 5 olmalıdır. Sualımızın cavabı B variantıdır deyə bilərik. Cisim suknət vəziyyətindən hərəkətə başlayarcasına sabit təcilə T müddətində yeyinləşən hərəkət edir. Sonra 2T müddətində sabit sürətlə hərəkət edir, deyir. Cisim yeyinləşən hərəkətdə S qədər yer dəyişməyətdiyinə görə hərəkət müddəti boyunca neçə S yer dəyişmə etmiş olar? Biz buradan sürət-zaman qrafikini çəkək. Bura yazıram V, bura da yazıram T. İndi baxıram. Sükunət vəziyyətindən hərəkətə başlayır. Yəni başlanğıc sürət 0-dır. Sonra sabit təcilə T müddətində yeyinləyən hərəkət edir. Eee, T müddətində yeyinləyən hərəkət edir və deyir ki, S qədər yer dəyişmə icra edib. Tutalım ki, sürətini V-yə qədər qaldırıb. Sonra isə bu, deməli T müddətindədir həmin dətdə sürətin V-yə qədər qaldırılır. Sonra deyir ki, 2T müddətində isə sabit sürətlə hərəkət edir. 2T müddəti, yəni T-dən 2T daha zaman keçib, o zaman gəlib 3T-yə. 2T müddət yenə burada keçib 3T-yə gəlib. Deyir ki, hərəkətin müddəti boyunca neçə S yer dəyişmə etmiş olar? Bax bu hissəyə, bu hissənin sahəsinə üçbucaq olduğuna görə bura biz V VT bölünsün 2 desək və bu VT bölünsün 2 bizə S deyir vəra s məsafəsi deyir. Buranın sahəsini tapsaq 2t bura v-də bura. Bura isə olur 2vt. vt bölü 2-yə s desək 2vt-yə 4s deyə bilərik. S burada 4s-də burda. Deməli ümumi iPhone 5s qədər yol getmiş olar. 16-cı sualda düz xəttli bir yolda sükunətdən hərəkətə başlayan cismin təcil zaman qrafiki verilmişdir. Buna əsasən doğru ifadələri müəyyən edin deyir. Yenə də təcil zaman qrafikində biz sürət zaman qrafikinə keçməyimiz yaxşı olar. Bura yazıram V, burada yazıram T. İndi baxıram, birinci hissədə burdakı fiqurun sahəsinə qədərdir. 15 idi də, düzdürmü? 3 * 5 = 15. O zaman 0-dan başlayıb, çünki sükunətdən başladığını deyir, 0-dan başlayıb sürətini 15-ə qədər qaldırıb. Nə qədər zaman ərzində? 5 saniyə ərzində. Bura da 5 yazıram. Sonra Bu hissənin sahəsini tapmaq lazımdır. Bax, 5 ilə 8-in aralığı 3-dür. Aşağı doğru da -5 olduğunu görürəm. Burada 5, 3 də 5-ə vurduq 15. Yəni azalma 15 olacaq, çünki mənfidir. Deməli 15-dən 15 qədər azaldı. Yəni 0-a düşdü deyə bilərəm. Aha. İndi baxıram. Deyirik ki, cisim 5-ci saniyədə istiqamətini dəyişmişdir. İstiqamətinin dəyişməsi üçün bu buradan aşağı düşməli idi. 5-ci saniyədə aşağı düşübmü? Xeyr. Bəlkə qrafik yuxarı doğru gedirdi, aşağı doğru düşüb. Amma bu T oxundan aşağı düşməli idi ki, istiqamətini dəyişsin. T oxundan aşağı düşmədiyi üçün istiqamətini dəyişməmişdir. Deməli, 1-ci variantımız yanlıştır. 2-ci də deyir ki, cisim 8-ci saniyədə dayanmışdır. Bəli, 8-ci saniyədə sürətinin 0-a düşdüyünü görürük. O zaman deyə bilər ki, 8-ci saniyədə dayanmışdır. 0-8 zaman aralığında yer dəyişməsi 0-dır deyir. Xeyr, bu aralıqda yer dəyişmə sıfır deyil. Yer dəyişmə burdakı fiqurun sahəsinə bərabərdir. Burdakı fiqurun sahəsini taparsan və yer dəyişmənin nə qədər olduğunu taparsan. Gəlin tapaq. 1/2 * 8 * 15. 8-i 2-yə bölük 4, 4-ü vurduq 15-i 60. Deməli 60 metrlik yer dəyişməsi var. Yer dəyişmə sıfıra bərabər deyil. Deməli burada doğru olan bir dənə ikinci variantımızdır. O zaman sualın cavabı A variantıdır deyə bilərik. Davam edək 17-ci sualla. K nöqtəsində dayanan cisim 4 m/s2 təcilə sürətlənməyə başlayır. 5 saniyə sonra deyir ki, sürətlənməni saxlayaraq sabit sürətlə hərəkət edir. KL arasında 150 metr olduğunu bilərək cismin K-dan L-yə gəlməsinə sərf etdiyi zamanı hesablayın. Deməli, qarınqasında dayanırmış, 4 metr bölünsüniyə kvadrat təcilə sürətlənməyə başlayıb, 5 saniyə sonra isə sürətlənməni saxlayaraq sabit sürətlə hərəkət edib. İndi baxıram, 5 saniyəyə 4 metr bölünsüniyə kvadrat təcillə nə qədər yer dəyişməyə miş olar? S bərabərdir a t kvadratı bölünsün 2-dən. Təzylənin qiyməti 4, keçən zaman müddəti 5. Burada kvadrat var, oldu 25 bölünsün 2. 4-ü 25-ə vurdum, 100-ü 2-yə böldüm, 50. Deməli, 50 metr yol gəlmiş oldu. Və burdan bura qədər 50 metr gəlmiş oldu. Sonra geriyə nə qədər qalıb? Geriyə 150 metrdən 50 metrini gedibsə 100 metr qalıb deməkdir. Bu 100 metri isə sabit sürətlə gəlib. Bəs sürəti nəyə bərabər oldu? V bərabərdir, at bərabərdir. A-nın qiyməti 4, T-nin qiyməti 5. 4 vurdum 5-ə oldu 20 metr/saniyə. Deməli burdakı sürəti, burdakı sürəti 20 metr bölünsün saniyədir. Bəs buranı nə qədər zamana gələr? T bərabərdir S bölünsün V-dən 100-ü böldüm 20-yə oldu 5 saniyə. 5 saniyə burdan bura qədərdir. Bax bu 100 metrlik yolu 5 saniyəyə gedib əvvəlinə də 5 saniyəyə gəlmişdi. Burdan bura da 5 saniyəyə gəlmişdi. O zaman ümumi 10 saniyə müddətində gəlmiş oldu və sualımızın cavabının beləliklə C variantı olmuş olduğunu görərik. Sükunət vəziyyətindən düzxətlə hərəkətə başlayan cismin təcilinin zamandan asılıq qrafiki verilmişdir deyir. Aha. Bu cismin t anında yer dəyişməsi s olduğuna görə 0 3t zaman aralığındakı yer dəyişməsi nə qədər olar? Biz yenə də burada sürət zaman qrafikinə keçid edək. Bura yazıram v, bura da yazıram t. İndi bu hissədə at aralığına biz bax bu at aralığına biz v qədər desək Burda olacaqdır 2 at, o zaman biz burdakı dəyişmə 2v deyə bilərik. Burda olacaq 3 at, o zaman burdakı yerdə e, sürət dəyişməsinə 3v qədər deyə bilərik. Deməli, birinci hissədə sürətimiz 0-dan v-yə qədər dəyişdi. Sonra dəyişmə 2v qədərdir. Yəni biz bura 2v yazmayacağıq. V-nin üzərinə də 2v gələcək və burda nəticədə 3v olmuş olacaq. Biz o zaman bura bir də nə 3v yazacağıq. Sonra yenə 3V dəyişdi. Yenə biz yenə 3V artıracağıq. Bura da yazacağıq 6V. Bax bura yazdım 3V. Sonra da yazdım 6V. Bura da yazdım 6V. Və nəticədə bura yazıram T, bura yazıram 2T, bura da yazıram 3T. Və 0-3T zaman aralığındakı yer dəyişməsinin nə qədər olduğunu biz buradan tapa bilərik. Bucisin deyir ki, T anında yer dəyişməsi S qədərdir. Yəni bizə bu VT bölünsün 2-nin S-ə bərabər olduğunu deyir. Yazıram burada bir yerdə yadımızdan çıxmasın. Bax burada yazıram VT bölünsün 2 bərabərdir S. İndi biz ümumi bu hissələrdəki yer dəyişmələri tapmağımız lazımdır. Belə burana ayırım birinci növbədə. Bax burada üçbucağa baxıram. Üçbucağın eee burası T qədər, burası 2V qədər, 2VT-ni də ə v-ə böl, bölsəm çünki üçbucaqlıdır 2vt-ni 2-yə böldüm oldu vt-yə qədər. vt/2 s qədər desə bura oldu 2s qədər. Sonra buranı da ayırdım. Bura oldu eee nə qədər oldu? 3v bura da t 3vt 3vt-ni də 2-yə böldüm 1.5vt, yəni bundan 3 dəfə böyükdür. O zaman bura da 3s yaza bilərəm. Sonra davam eləyirik. Burdakı düzbucaqlıya baxıram. v ilə üçü arasında 2v, 2vt-yə də biz deyə bilərik. Nə qədər VT/2-yə S demişdiksə, 2VT-yə 4S deyə bilərik. Sonra bir də baxıram buranın sahəsinə. T ilə 3 t aralığında 2T var. 2VT-yə də yenə 4S deyə bilərik. İndi bu S-ləri ümumi toplayacağıq. 3S bura, 2S bura oldu 5S. 5S-ə 4S gəldim, 9S. 9-a S-ə 4S gəldim, 13S. Bir də nə də burada S var idi, oldu 14S. Yəni sualın cavabı E variantı olacaqdır deyirik. Və davam edirik 19-cu sualda. 19-da deyicis: "Könət vəziyyətindən düzxətlə hərəkətə başlayan cismin təcil zaman qrafiki verilmişdir. Buna əsasən cismin 6 saniyədə getdiyi yolu hesablayın." Biz burada deməli sürət zaman qrafikinə keçəcəyik yenə də. Bax, bu şəkildə. Deməli, birinci hissədə 8 ilə 2F negativ elədi 16. O zaman 0-dan dəyişdi 16-ya qədər. Burada yazdım 16. Bura da yazdım 2. Sonra bu hissədə təcəssür olduğu üçün düz xəttlə bərabər sürətlə hərəkət edib. O zaman bura yazdım 4. Sonra 4-lə 6-nın aralığında 2 var. 2-ni də -5-i vuranda olur mənfi -10. Yəni 16-dan 10 vahid azalıb. Yəni neçənin üzərinə düşüb? 6-nın üzərinə düşdü bura da yazıram 6 saniyə. İndi bu hissədə ümumi fiqurun sahəsini tapıb, əyəri e, dəyişmənə tapa bilərik, yəni getdiyi yolu tapa bilərik. Bax burdakı fiqurun sahəsini tapaq. İlk növbədə bura 2-dir, bura 16-dır. 16-nı 2-yə vurdum 32, 32-nin yarısı oldu 16. Deməli burdakı fiqurun sahəsi 16-dır. Sonra burdakı fiqurun sahəsini tapıram. 2 ilə 4-ün aralığında 2 var. Bura da 16-dır. 2-ni o zaman 16-ya vurdum. Burdakı fiqurun sahəsinin 32 olduğunu görəcük. Burdakı fiqur isə trapesiyadır. Trapesiyanın sahəsi də a + b / 2 * h düsturu ilə müəyyən olunur. Oturacaqlardan biri 16-dır. Digəri oturacağı isə bax bura 6-dır. 16 + 6 / 2 * 6. Yox, 6 yox. Hündürlüyü bax burdan bura qədərdir və 4-dən 6-nın aralığında 2-dir. O zaman hündürlüyün yerinə yazıram 2. 16-nın üzərinə 6 gəldim 26. 26-nı 2-yə böldüm 13. 13-ü 2-yə vurdum yenə yəni 26. Deməli burdakı fiqurun sahəsi də 26-dır. Toplam hissələri, yəni bu hissələrin sahələrini topluyuruq və yer dəyişməni tapmış oluruq. 16-nın üzərinə 32 gəldim. 48. 48-in üzərinə də 48-in üzərinə də 26 gələndə nə qədər olur? 16-nın üzərinə 6 gələndə 26 olmur da. Burada 16-nın üzərinə 6 gələndə beynim tormuzlandı və o şey. 16-nın üzərinə 6 gələndə 20 2 olur. Bura 22-dir. O zaman 16-nın üzərinə 32 gəldi 48, 48-nin üzərinə də 22 gəlirik, olur 70 metr. Yəni 19-cu sualın cavabı D variantıdır, deyə bilərik. 20-ci sualla davam edirik. Sükunətdə olan bir cisim 2 saniyə düz xəttli hərəkət edərək sürətini 72 kilometr bölünsünə saatla çatdırır. 72 kilometr bölünsünə saat demək 20 metr bölünsünə saniyə deməkdir. Deməli 0-dan sürətini 20-yə qədər artırıb. E, nə qədər zaman ərzində? 2 saniyə zaman ərzində. Sonra bu sürətlə 5 saniyə daha hərəkət edib deyir. Yəni 2-dən gəlməlidir 7-yə. Çünki 5 saniyə hərəkət edib. Sürətini 2 saniyədə deyir ki, 36 kilometr bölünsünə saatı endirib 2 saniyə daha keçib, yəni gəlib sürət saniyə zaman 9-a gəlib və sürətini 36 endirib 36 demək də 10 metr/saniyə deməkdir. Sonra 5 saniyə daha hərəkət edir. Yəni 9-dan da 14-ə gəlməlidir 5 saniyə daha hərəkət etsin deyə. Deyir ki, bu cismin yer dəyişməsini tapın. Yer dəyişməsini tapmaq üçün bu hissədəki ümumi fiqurun sahəsini tapmaq lazımdır. Ümumi fiqurun sahəsini tapırsınız, yəni burdakı üçbucağın sahəsini, burada trapesiyanın sabah burdakı trapesiyanın sahəsini tapırsınız. Sonra bir də burdakı düzbucaqlının sahəsini tapırsınız. Bütün bu hissələrin sahəsini tapıb topluyursuz və yer dəyişməmiz eşbərabərdir 200 metr olmuş olur və B variantıdır sualın cavabı. Xüsusilə bu videonun da sonuna gəlmiş olduq, izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənədək, özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.